Salam YouTube, Grafon Online'da. Bildiyiniz kimi dünənləri 14 sentyabr tarixində Apple'ın il uzunu ən gözlənilən təqdimatı oldu. Bu təqdimatı biz Telegram kanalımız vasitəsilə birbaşa yayımladıq. Baxanlar da sağ olsun, baxmayanlar da sağ olsun. Kısaca elə bu yerdə deyim ki, bizim sosial şəbəkələrdə olan səhifələrimizə də abunə olmağı unutmayın. Facebook, Instagram, Telegram, Twitter, TikTok və Azərbaycanın milli sosial şəbəkəsi olan VT-də də Grafon tapıb ora abunə ola bilərsiniz. İndi isə başlayaq Apple'ın təqdimatından. Apple bizi həm sevindirdi, həm təəccübləndirdi, həm də kədərləndirdi. Bunlara isə qısa olaraq ilkin nəzər salacağıq. Hazırsanızsa çayınızı, kofenizi, popkornunuzu hazır edin, mən başlarım. İlk olarak onu deyim ki, Apple özünün əməliyyat sistemleri olan, daha doğrusu mobil qaçetler için nəzərdə tutmuş əməliyyat sistemlerini 20 sentyabrdan olarak bütün istifadəçilər için açıq elan edəcək. Yəni ki, kimdə ki 6S iPhone'larından yuxarı iPhone'lar varsa, 20 sentyabrdan sonra yeni iOS 15 sisteminə yenilənə biləcəklər. Mənim sistemimdə isə, məndə bildiyiniz kimi developeram və mənə iOS 15'in Gold Master'i gəlir. Yəni ki, final release'dən bir addım öncəsi. Bir sözlə, özünüz 20'sindən sonra yenilənərsiniz və görərsiniz ki, iOS'lərdə hansı yeniliklər var. Eyni zamanda iPadOS 15. Gəlin indi görək, Apple bizə nəyi təqdim etdi? Klassik iPad'lər. Bu iPad'lər eyni zamanda tələbələr üçün nəzərdə tutulur. Deyəcəksiniz ki, hə, nə olsun? 1000 ildən bundan qabaq olan iPad'lərin yenilənməsi, nə demək olar? Amma ki, iPad bunları demək olar ki, hər il yeniləyir və əsas istiqamət tələbələr üçündür. Yəni, tələbələr, şagirdlər və s. və əlaxır. Bu iPad'lərin qiymətləri isə 399 dollara, tələbələr üçün isə həmişəki kimi 100 dollar aşağı 299 dollara təqdim olunur. Bir sözlə, iPad'lər, yəni klasik iPad'lər yenə də yeniləndi. Əsas yenilik onların prosesorunda oldu. İndi A13 Bionic. Başqa dəyişikliklər görmək mümkün olmadı, çünki yenə də deyirəm, bunlar əsasən tələbələr üçün nəzərdə tutulmuş iPad'lərdir. Amma ki, iPad mini 6-cı versiya. Bax, burada böyük dəyişikliklər oldu. Ekranı nisbətən böyüdülüb, daha parlaq olub. Prosesor A15 Bionic. Bundan başqa Apple Pencil 2-ci versiyanı qəbul edir və yeni kamera. Bir sözlə, A15 Bionic və iPadOS 15 tandemdə çalışaraq bu iPad'ləri yeni səviyyəyə qaldırır. Bundan başqa əlbəttə ki, 5G. 5G-lər bu iPad'lərə təqdim olunub, tətbiq olunub. Bir sözlə, iPad minilər daha çox yeniliklər əldə edib. Düzdür, əvvəllər deyirdilər ki, iPad'ləri bu təqdimatda göstərməyəcəklər. Bunu infosuntular deyirdi, çünki ola bilsin ki, çatdırılmadı, yəni ki, istehsalında müəyyən gecikmələr var, amma ki, iPad, standart iPad və iPad mini 6 təqdim olundu. Siz indi görürsünüz ekranda hansı yeniliklər iPad minilərə tətbiq olunub. Bir sözlə iPad minilər və standart iPadlər artıq növbəti həftədən almaq üçün, öncədən sifariş üçün açıq olacaq. Demək olar ki, ala bilərsiniz. Yəni ki, indidən girə bilərsiniz Apple'ın səhifəsinə, halbuki bizə aidiyyatı yoxdur, amma mən deməliyəm, Apple'ın səhifəsinə girib indidən öncədən sifariş edə bilərsiniz bu iPad'ləri, iPad Classic və iPad Mini 6'ları. Apple ilk olaraq Apple TV-dən danışdı. Apple TV bildiyiniz kimi servisdir və Apple özü bu servisi daha da önə atır və burada artıq Tim Cook dedi ki, yeni seriallar çəkilir, yeni sənədli filmlər çəkilir və bildiyimiz kimi Apple məşhur rejissorlarla işləyir, operatorlarla işləyir, senaristlərlə işləyir və Apple TV servisi demək olar ki, artıq Netflix-lə daha doğrusu rəqabətə girir. Bu servis əlbəttə ki, Azərbaycanda işləmir. Amma ki, qadjetlərinizin regionunu Amerika Birləşmiş Ştatlarına və yaxud da ki, Birləşmiş Krallıqlara, ümumiyyətlə Avropa dövlətlərinə dəyişmiş olsaz, bu servisdə aktiv olacaq. Daha sonra isə, yəni iPad-lərdən sonra isə Apple özünün Apple Watch
7. versiyasını, Series 7'ni təqdim elədi. Düzdür, bizdə gözləntilər çox fərqliydi. Əvvəllər deyirdilər ki, yəni infosuntularda deyilirdi ki, ola bilsin ki, Apple Watch'ların istehsalını çatdırmadığı üçün bu təqdimatı oktyabra saxlayacaq. Amma göründüyü kimi yox. Apple Watch təqdim olundu, amma bəzi infosuntularda deyildiyi kimi iti bucaqlı yox, əvvəlki Apple Watch 6-cı versiyalarda olduğu kimi yumru ətraflı. Hamı deyirdi ki, yeni Apple Watch'lar iPhone 12-lər kimi iti bucaqlı olacaq, amma yox, bu da olmadı. Apple Watch'lar təqdim olundu və çoxlu rəng çalaranda. Deməli, alüminium yaşıl. Yəni, alüminiumlar üçün yaşıl rəng. Mən buna Midnight Green rəngini deyirəm, çünki mənim ən xoşuma gələn rəng budur. Bu rəngi də bilirsiniz ki, Apple ilk dəfə iPhone 11-lərdə təqdim etmişdi. Amma ki, belə baxanda böyük dəyişkənliklər biz görmürük. Görünür ancaq ekran dəyişkənliyi. Ekranın çərçivələri maksimum dərəcədə kiçildilib. Bəli, ora IP68 sudan qoruma sistemi, sudan tozdan qoruma sistemi gətirilib. Yəni ki, artıq siz bu saatla 50 metr dərinliyə, yəni suyun dərinliyinə gedə bilərsiniz və saatlara heç nə olmayacaq. Bundan başqa, Apple Watch 6-cı versiyalardan 33% tez zəriyyatqı olur bu. Daha çox enerji saxlayır. Bunlardan başqa yeni sferblatlar gətirilib bu saatlara. Hansı ki, bu sferblatlar ancaq Apple Watch 7-ci versiyalar üçün tətbiq olunacaq. Yəni, ancaq onlar istifadə edə biləcək. Daha sonra isə Apple Watchlara klaviaturalar da əlavə olunub. Deyəcəksiniz ki, nə var ki, bu əvvəlki Android ağıllı saatlarında bu çoxdan var. Razıyam, razıyam. Bununla bağlı heç bir şey deyə bilmərəm. Amma yenə də onu deyə bilərəm ki, bu fake damiya ili və uzaqdan işləmə Apple'a da təsirsiz ki, ötüşməyib. Yəni ki, Apple'dan gözlədiyimiz Apple Watch 7 o deyil. Siz öz fikirlərinizi, yeni Apple Watch 7-lər haqqında fikirlərinizi komentlərdə yazın. Ümumiyyətlə, satışda Apple 3 Apple Watch'ları saxlayıb. Birincisi, Apple Watch 3-cü versiya, Apple Watch SE və Apple Watch 7. Bundan başqa Fitness Plus təqdim olundu. Fitness Plus bildiyiniz kimi həm saatlarda, həm Apple TV-də, həm də iPhone və iPad-lərdə tandemdən çalışır. Bir sözlə, bu ilk, öz-özlüyündə ilk servisdir ki, bütün Apple ekosistemini bir-birinə birləşdirir. Bilirəm, bizdə aktual deyil deyənə, mən də onu haqqında böyük açıqlama verməyəcəm. Davam edək. Daha sonra isə iPhone 13-lər təqdim olundu. Və belə deyək də, iPhone 13-lərə iPhone 13 deməyə mənim artıq dilim gəlmir. Çünki nəyə görə indi mən sizə açıqlama verim. Dizayn eyni, demək olar ki, eynidir. Bəli, monoqaş 20% kiçildilib, eninə yox, uzunluğa kiçildilib. Belə indi götürəndə artıq bu monoqaş kitayski monoqaşı oxşuyur. Məsəl üçün, Face ID sensorlarının yenilənməsi haqqında Apple heç bir şey demədi. Bir sözlə, Apple'ların təqdimatından əvvəl infosuntlar özünün təsdiqini tapıdı. Yəni, kameraların diagonal üzrə qurulması, monoqaşın nisbətən kiçildilməsi, vəsəl, yenilik bu qədər. Hə, A15 Bionic. A15 Bionic prosesoru isə Apple'ın dediyinə görə bütün rəqiblərində olan ən güclü prosesorlardan 50% daha sürətlidir. Saniyəyə 15.8 trilyon əməliyyat aparır. Mənə deyən lazımdır və yaxud mən sizdən soruşuram. A14 Bionic-i siz maksimum yükləyə bilmirsinizmi, yoxsa yox? Zənnimcə yükləmək mümkün də olmayacaq. Artıq A15 Bionic. Buyurun, istifadə edin. Belə baxanda iPhone 12-lər və 13-lər arasında böyük fərq mən görmədim. Ola bilər, iPhone 13-lər üçün sinematik mod var. Yeni gətirilmiş sinematik mod var. Bəlkə o sizin xoşunuza gələcək. Sinematik mod nədir? Yəni ki, filmlərdə olduğu kimi, iki dənə respondenti, iki insanı çəkəndə, biri uzaq planda, biri yaxın planda olanda, bunu sən özün əvvəlcədən quraşdırırsan və fokus dəyişir.
öndə olana diqqəti vuranda öndəkindədir Fox. Arxa planda olan insana diqqət cəlb eləmək istəyəndə telefon onu başa düşür və Fox'u həmən istiqamətə yönəldir. Buna mən deyərdim ki, sadəcə olaraq fişka üçün bir fişka. Və düşünürəm ki, köhnə iPhone'lara da bu fişka gəlib çıxacaq. Yəni, bu təkcə iPhone 13-lərin fişkası deyil. iPhone 13-lərdə kameralar əlbəttə ki, yenilənib. Kamerada olan stabilizasiya material stabilizasiyasındadır. Yəni ki, linzaların stabilizasiyasından söhbət getmir, matrisanın özünün stabilizasiyasından gedir ki, bu da çəkilişlərin daha effektiv olmasına gətirib çıxarır. Əvvəllər bu matrisa stabilizasiyası ancaq iPhone 12 Pro-larda olmuşdur. İndi isə iPhone 13-lərə də belə bir kamera gətirilir. Bir sözlə kameralar daha da yenilənib. Bir sözlə belə götürsək, 12-lərdə olanların üstünə əlavə nələrsə yerləşdirilir. Və salam, proqram təminatı ilə mi? Və yaxud softla mı, və yaxud hardla mı, nəyisə yeniliklər var. Yeniliklər o qədər deyil. Yəni ki, 4K 60 FPS həmişə çəkirdi, iPhone indi də çəkir. Bunlardan başqa işığın daha çox qəbul olunmasını linzalar vasitəsilə həyata keçiriblər. Bir sözlə, yəni gecə çəkilişləri daha da gözəlləşib. Amma ki, yenə də iPhone-larda Lightning. Yəni ki, 2021-ci ildə Lightning. Adi kabel. Niyə USB Type-C yox? Axı, bütün smartfon istehsalçıları artıq, hətta orta büdcəli belə smartfonlarda USB Type-C-dən istifadə edir. Apple isə Lightning. USB 2. Bu, konkret ölmə bərabərdir. Məsəl üçün, 4K 60 FPS 100 GB-lıq informasiya video çəksən, onu sən kompüterə köçürmək üçün zülüm çəkəcəksən. Amma ki, Apple deyir ki, Apple gadgetləri end of end-dir. Yəni ki, məsəl üçün, iPhone-da nəyisə çəkdinsə, onu harası atmaq lazım deyil, elə iPhone-da da montaj eləmək lazımdır. Əlbəttə ki, bu fuflo bir şeydir. Çünki özünüz bilirsiniz ki, montaj ayrıdır, smartfon ayrıdır, düzdür. Smartfonlarda da montaj eləmək olur, yəni gözəl proqramlar var, iMovie və digərləri. Amma yenə də profesional montaj üçün, profesional rənglənmək üçün bir sözlə materialı kompüterə atmaq lazımdır. Lightning-li isə bunu eləmək bir sözlə başvu divara vurmaqla bərabərdir. iPhone 13-lərdə yeniliklər demək olar ki, o qədər gözə çarpacaq deyil. Ekranı yeniləyiblər. Ekran tezliyi iPhone 13-lərdə 1200 nitə bərabərdir. Minimal 800 nit, maksimal 1200 nitə bərabərdir. Bu isə o deməkdir ki, gündə havada ekrana baxanda ekran bozluğunu görməyəcəksən. Və salam, bununla da demək olar ki, yeniliklər bitdi. Yəni, monoqaşın uzunluqdan alıblar, enliyi elə o yerdə qalıb. Və salam, yenilik yoxdur. Yəni, mən deyərdim ki, iPhone 13, iPhone 12-lərin S qardaşıdır. Əvvəl yadınıza gəlirsə, iPhone 6 var idi, 6S var idi. 5 var idi, 5S var idi. İndi də mən bu iPhone 13-lərə iPhone 12S deyərdim bəlkə də. Nə bilmək olar, namingini Apple özü bildiyi kimi edir, yəni bizdə də nə qalır, ancaq qəbul eləmək qalır. Bir sözlə, iPhone 13-lərdə böyük yeniliklər yoxdur. Amma iPhone 13 Pro-lar var. Burada isə yeniliklər müəyyən qədər var. Özünüz də bilirsiniz ki, iPhone 13-lər və 13 Pro-lar bir-birindən kamera sayına fərqlənir, imkanları ilə fərqlənir. Düzdür, prosesorlar eyni olaraq qalır. Amma ki, yeniliklər bir sözlə Pro və Pro Max modellərinə əlavə olunur. iPhone 13-lərdən 13 Pro-lar tam fərqlənir. Bir sözlə, iPhone 13 Pro-lar 4 rəngdə təqdim olundu. Qara grafit, niyə tam qara yox, bilmirəm, qızılı, ağ və mavi rəng. iPhone 13 Pro-larda mavi rəngli iPhone-lar daha cəlb edicidir. Yeni iPhone Pro-larda 1 terabayt, yox, qulağınız sizi aldatmadı, 1 terabayt yaddaş əlavə olunub. İndi isə iPhone-lar, iPhone 13-lər, 13 Pro-lar, hətta minilər 128 GB yaddaşla gəlir. Yəni başlayır 128, 256, 512 və salam. Amma Pro-lar və Pro Max-lar isə 4-cü telefon
yanaşı qoyulur. Bu da 1 TB'da olur. Bir sözlə, yaddaşda sənin problemin olmayacaq. Yeni iPhone Pro'larda 3 qat zoomlu televik, avtofokuslu ultra geniş obyektivdən istifadə olunur ki, bu da bizə makro çəkilişləri etməyə imkan verir. Əsas kamera isə daha çox işıq cəlb eləməklə daha gözəl şəkillər çəkməyə bizə imkan verir. Əsas iPhone'ların, iPhone 13'lərin əsas üstünlüklərindən də biri ProResdir. Düşünürəm ki, iPhone 12'lərdə də bu ProRes var idi. Yəni ProRes nədir? Professional Apple'ın codec-idir. Yəni ki, sinematik modda ProRes'ə çəkdinsə, sən istənilən rənglənmə, rəng qarayışası proqramında bunu rəngləyə bilərsən, montaj edə bilərsən, bir sözdən keyfiyyətli bir şey ala bilərsən. Amma düşünürəm ki, bu hələ release vaxtı, yəni ilk satış vaxtı mümkün olmayacaq. Düşünürəm ki, müəyyən software, yəni iOS-ların, iOS 15-lərin yenilənməsində iPhone 13-lərə bu tətbiq olunacaq. Bir sözlə, cinematic mod və ProRes. Bu qaymaqdır. Bir dənə xüsusiyyət mənim yadımdan çıxdı deməyim. Promotion ekran. Promotion ekran nə deməkdir? 120 Hz, adaptiv 120 Hz. Yəni ki, sən videoya baxdıqda və yaxud da ki, nə isə hansısa səhifəni hərəkət elətdirdikdə ekran tezliyi 120 Hz-dən qalxır, 10 Hz-ə düşə bilir. Bunu sən hiss eləmirsən, sadəcə olaraq bu var. Yeni iPhone 13 Pro-larda, ancaq Pro-larda bu imkan var. Deyəcəksiniz ki, bu nəyə lazımdır? Apple deyir ki, oyunlarda 120 Hz-lik displeydən istifadə etmək olacaq yeni iPhone 13-lərdə. Və salam, bunu ilə də Apple təqdimatı bitdi. Yeni iPad-lər, yəni iPad, Apple Watch 7, üzr istəyirəm, Fitness Plus, Apple Watch 7 və iPhone. Və salam. Belə götürəndə çox darıxdırıcı bir təqdimat oldu deməzdim, amma ki, çəkilişləri çox gözəldir. Təqdimat çox gözəldir. Gördüyümüz kimi, yenə də deyirəm, bu fake-tamiya ili uzaqdan işləmə Apple'ın da işinə ziyansız ötüşməyib. Siz öz fikirlərinizi deyin, yeni, hansı qadjetlər xoşunuza gəldi? Köhnə iPad-lərin yeni versiyası, iPad mini 6-cı versiya, Fitness Plus-u deməyəcəm, Apple Watch 7-ci versiya və iPhone 13-lər. İndi qaldı balaca bir məsələ, bunun da sonluq verəcəyi videoya, əsas qiymətlər. Apple qiymətləri artırmadı. Çox sağ ol Apple. Buna görə bir like sənə. Həmişə olduğu kimi, Apple-lar öz yeni qadjetlərini demək olar ki, eyni qiymətə satır. Daha doğrusu, satacaq. Yəni ki, bəzi infosuntlarda var idi ki, Apple iPhone-ların qiymətini, ümumiyyətlə, bütün qadjetlərinin qiymətini müəyyən qədər artıracaq. Yaxşı oldu ki, bu infosuntlar öz təsdiqini tapmadı. Apple iPhone-ların qiymətini də aşağı sal. iPhone SE $399, iPhone 11 $499, iPhone 12 $599, iPhone 13 $699, iPhone 13 Pro $999. Bu dediyim qiymətlər orada, Amerikadadır və yaxud da ki, Avropadadır. Bizdə isə hər zamanki kimi bir dənə 06-nın qiymətinə sən iPhone 13 Pro alacaqsan. Yəni 4000 manata. 4000 manata niyə? Mənə bir başa sala bilərsiniz. Mən 100% bilirəm ki, 1 TB-lıq iPhone 13 Pro-lar ən azından 5000-ə yaxın qiymət olacaq. Niyə axı 5000? Niyə? Belə götürək, iPhone 13 Pro Max 1 TB-da olsun $1400-$1500. $1500 hesablasa, bu gəlib çıxacaq təxminən 2000-2700-ə. 2700-ə təxminən. 2700-ə yox, 2200-ə. Yaxşı, bunu sat 2700-ə. Daha 4000 yox da. Mən əminəm ki, 1 TB-lığın qiyməti 4300-4500 arasında olacaq. Niyə axı? Azərbaycanda ancaq milyarderlər yaşayır. Və salam, Apple təqdimatından videomuz sona çatdı. Apple'ın yeni qadjetlərindən nəyi bəyəndiniz, nəyi bəyənmədiniz, öz fikirlərinizi komentlərdə yazın. Bizim sosial şəbəkələrdə olan səhifələrimizi də unutmursunuz. Yəni ki,
Facebook, Instagram, Telegram, Twitter, TikTok və Azərbaycanın ilk sosial şəbəkəsi olan VIP-di. Hamısında grafon yazırsınız və abunə olmağı unutmursunuz. YouTube-da olduğumuz üçün sizinlə sağollaşıram.